Bismillahirrahmanirrahim. Salam aleykum əziz izləyicilər. Bu günlərim iki dünya xanımı, xanım Fatimeyi Zəhra Salamullah Aleyhanın mövludu günü münasibəti ilə bütün dünya xanımlarını təbrik edirik. Və bu münasibətlə biz qərara gəldik ki, şəhərimizdə kiçik bir sorğu keçirək. Salam xanım, bilirsiniz bu günlər nə günüdür? Bugün Peyğəmbərin qızı Həzrət Fatimənin doğum günüdür da belə. Mevlüd günüdür. Bu münasibətlə biz sizi təbrik edirik. Çox sağ olun. Buyurun. Allah razı olsun. Bu da xanım haqqında qısa bir məlumatdır. Çox sağ olun. Təbrik edirik bir daha sizi. Sağ olun. Çox sağ olun. Tanımadığımız yerə yaxınlaşdırıq indi. Görək içəridə kimlər var. Xanımlar varsa təbrik edəcəyik xanımları. Salam aleykum. Ay maşallah, bu da xanımımız var. Salam gözəl qızım mənim. Gəl sənə təbrik edim. Siz bilirsiniz bu günlərin nə günüdür? Bilmirsiniz. Bu günlərim ki dünya xanımı, Peyğəmbərin gözünün ağı qarası, xanım Fatiməyə Zəhra Salamullahın mövlud günüdür. Yəni doğum günüdür. Bu münasibətlə səni təbrik edirəm. Bu da gedib oxuyarsan xanımın haqqındadır. Gedib oxuyarsan, məlumatı olunar, tamam? Biz buradakı xanımıza yaxınlaşırıq. Salam xanım. Bu günləri bilirsiniz nə günüdür? Sevgililər günüdür. Yox, bu günlərim xanım Fatiməyə Zəhranın mövlud günüdür. Bu münasibətlə sizi təbrik edirəm. Və burada götürün. Aha, burada xanımın haqqında qısa məlumatımız var. Yəni oxuyarsınız, inşallah maariflənərsiniz. Çox sağ olun, təbrik edirik. Çox sağ olun. Salam xanım. Bu günləri bilirsiniz nə gündür? Vay da, kaş bilir. Bir sevgililər günüdür nə idi da bu gün nə gün oldu? Gözəl bir gündür. Xanım Fatiməyə Zəhranın mövludu günüdür. Bu münasibətlə sizi təbrik edir. Bir nəfər ocaq, demiyorsun, orada elə bir mövludda, elə bir ziyarətə gedənlər 150 bin qadın. Fatiməyə xanımın, ondan sonra Fatiməyə Zəhranın mövlud gününün adını qazanıb gəliblər. Ay maşallah, bu münasibətdən biz də sizi təbrik edirik. Buyurun, bu da xanımın haqqında qısa məlumatdır. Demək, çox xanımam, Məşət xanımam. Getmişəm ziyarətlərə, bir də istəyərdim gedəm. İnşallah Allah nəsib etsin. Çox sağ olun, minnətdarıq. Sağ olun, çox sağ olun. Biz yenə xanım axtarışına çıxmışıq. İnşallah gözəl bir xanım tapıb təbrik eləyərik. Salam aleykum xanım. Aleykum salam. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Üzr istəyirəm. Mən bayaqdan sizi izləyirəm, baxıram sizə. Mən biləniz, siz xanım Fatiməyə Zəhra Salamullah Əleyhanın mövludu ilə bağlı xanımları təbrik edirsiniz. Bəli, bəli, tamamilə doğrudur. Mən də gördüm ki, sizi təbrik edən yoxdur. Belə qərara gəldim ki, mən də sizi təbrik edim. Bayramınız mübarək olsun. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm. Çox sağ olun. Salam xanım. Siz bilirsiniz bu günlər nə gündür? Bəli. Ay maşallah, xanımımız bilir artıq. Xanım Zəhranın doğum günüdür. Aha. Bu münasibətlə biz sizi təbrik edirik. Bu da xanım haqqında məlumatdır. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Salam xanım. Salam. Bilirsiniz bu gün nə gündür? Xanım Fatimə Zəhranın mövlüdü. Ay maşallah, xanımımız bildi. Bu münasibətdən biz sizi təbrik edirik. Buyurun, bu da xanım haqqında qısa məlumat. Çox sağ olun. Sağ olun. Ürək sözünüz var? Sağ olun. Təşəkkür edirik. Salam xanım. Siz bilirsiniz bu gün nə gündür? Yox, bilmirəm. Bu günlər xanım Fatimə Zəhranın mövlüdü günüdür. Bu münasibətdən sizi təbrik edirik. Buyurun. Bu da xanım haqqında qısa bir məlumatdır. İnşallah ki, görürüm. Təşəkkür edirəm. Çox sağ olun. Kredi nütkanımız var ora. Salam aleykum xanım. Siz bilirsiniz də yəqin ki, bugün nə gündür? Fatimə Zəhranın mövlud günüdür. Bəli, bu münasibətdə biz sizi təbrik edirik. Ürək sözünüz var xanımlara? İnşallah onun davamçısı olarıq, ona layiqli olarıq inşallah. İnşallah, inşallah. Çox sağ olun, bacım. Çox sağ olun. Allah razı olsun. Siz bilirsiniz bugün nə gündür? Yox. Bu günlər... Bilirdim, sevgililər günü idi. Bu günlərdə iki dünya xanımı, xanım Fatiməyə Zəhra Salamullah Aleyhanın mövlüdü günüdür. Yadımdan çıxdı, onu bilirdim. Nə gözəl. Bu münasibətdən biz sizi təbrik edirik. Sağ olun, çox sağ olun. Bu da xanımın haqqında qısa bir məlumatdır. Sağ olun, teşekkür ederim. Ürək sözünüzdən. Sağ olun. Çox sağ olun. Salam. Necəsiz? Sağ ol, necəsiz, sağ ol, ağrınlarım. Siz bilirsiniz bu günə gündür? Fatiməyə Zəhra günüdür da bu gün. Hə, bu günlər mən özüm namaz qılamdım. Bilirik bu. Hə, təşəkkür edirik.
Hə, Fatma Zəhra günüdür bugünləri. Yeri cənnət olsun, beşliyi olsun imamlarımızın yolu ilə gedək həmişə balalarımız da. İnşallah. Allah sağlam can versin ki, belə günlər, belə günlərdə belə imamlarımızın, öliyələrimizin adını çəkirsiniz. Onların yolu ilə gedirsiniz. İnşallah. Biz də sizə təşəkkür edirik. Bu münasibətən biz sizi təbrik edirik. Bu da sizə xanım Zəhradan qısa bir məlumat. Sağ ol, qadasın alaram. Sağ ol. Anam sağ ol, Allah razı olsun. Sağ ol, minnətdarım. Salam. Salam. Sən bilirsən bu gün nə gündür? Bəli. Nə gündür? Sevgililər günü. Can, sevgililər günüdür idi, dünənlərim idi o əslində. Bu günlərim xanım Fatimə Zəhra, salamlar əleyhəm, mövludu günüdür. Hə, bilirdim. Hə, bilirdin, laf yaxşı, biz sizi təbrik edirik o zaman. Bax, burada da gedərsən xanım Fatimə Zəhra haqqında məlumat var. Oxuyarsan, bilərsən. Bəli, oxuyaram. Oxuyaram. Çox sağ ol. Çox sağ ol. Salam xanım. Salam. Siz bilirsiniz bu gün nə günüdür? Bugün iki dünya xanımı, xanım Fatimə Zəhranın mövud günüdür. Bunun üstündə biz sizi təbrik edirik. Buyurun, bu da xanım haqqında məlumatdır. İnşallah oxuyarsınız. Çox sağ olun. Sağ olun. Salam xanım. Bilirsiniz bugün nə gündür? Yox. Bugün xanım Fatimə Zəhranın mövud günüdür. Bu münasibətdən biz sizi təbrik edirik. Buyurun, bugün sizə. Bu da xanımın haqqında məlumatdır. Bu xanım da təbrik edək də. Buyurun xanım. Sizdə məlumatınız olsun ki, bugün iki dünya xanımı, xanım Fatimə Zəhra, salamu aleyhəm, mövud gündür. Çox sağ olun. Ürək sözünüz var? Can sağlığı, həmiyə can sağlığı. Çox sağ olun, minnətdarıq. Gözəlim, salam. Sağ. Bugün bilirsən nə günüdür? Yox. Bugünlərim gözəl bir gündür. Bugünlərim iki dünya xanımı, xanım Fatimə Zəhra, mövud gündür. Bunun nəsibədə mən səni təbrik edirəm. Sağ. Buyur, bunu gedib oxuyarsan. Oxuyarsan, qəşəng xanım haqqında məlumat var. Ay, burada bir dənə gözəl qızımız var. Bir dənə də gül götürək. Aha, gözəlim, alba, sən də bunu oxuyarsan, gülü də aparıb qoyarsan, gül dana. Bu da bizdə sizə hədiyə olar, yadigar qalar. Burada can. Yox, can, evdə oxuyarsan. Yaxşı. Tamam, yaxşı? Yaxşı. Sağ olun. Siz sağ olun. Salam xanım. Siz bilirsiniz bugün nə gündür? Biləm, sevgililər günüdür. Yox, bu günlərim xanım Fatimə Zəhra, salamlar Əlihan. Bağışla, bilirəm xanım Fatimə Zəhranın mövlud günüdür. Onunla münasibəti Allah Taladan arzulayıram. İlahi Pərvərdigər bizi xanım Fatimə Zəhraya xatir dünyamızı salamat eləsin. Azərbaycanımıza kömək olsun. Sizə kömək olsun Allahım. Bütün möminlərə canım qurban. Xanım Fatimə Zəhranın mən ziyarət etmişəm, hamıya da qismət olsun hə ziyarəti. Can, amin, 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 inşallah. Çox sağ ol. Buyurun, təbii gözəl anamız. Bayramınız mübarək. Bu da xanım haqqında məlumat. Sənin də bayram mübarək. Çox sağ ol, minnətdaram. Salam xanımlar. Bilirsiniz bugün nə gündür? Bugün xanım Fatimə Zəhra mövud günüdür. Yəqin ki, siz sabılsınız, bilirsiniz. Bunun açıbına biz sizi təbrik edirik. Buyurun. Peyğəmbərin gözünün ağı qarası, bəli. Xanım Fatimə Zəhra. Buyurun xanım, bu da sizin, bu da xanım haqqında qısa bir məlumatdır. İnşallah ki, oxuyarsınız məlumatı. Çox sağ olun, siz sağ olun. Salam xanım. Biz sizi bu günlərim xanım Fatimə Zəhra mövudunun açıbına təbrik edirik. Çox sağ olun, sinəmə. Buyurun. Bu da xanım haqqında qısa bir məlumatdır. Çox sağ olun. Gördüyünüz kimi biz bugün xanım Fatimə Zəhra salamlı Əliyəxanın mövlud günü münasibəti ilə bütün xanımları təbrik etdik və bugünkü çəkilişimiz sona çatdı.